Salam, Bakı şəhəri, Xətai rayonu, 55 nömrəli tam orta məktəbin tarix müəllimi Ülviyə İsmailova. Sovet hakimiyyətinin qurulması Azərbaycanda fəlakətlərin başlanğıcı oldu və Sovet Rusiyasının himayəsi ilə Ermənistanın yeni-yeni ərazi iddiaları Azərbaycanın hesabına ödənirdi. Bəs xalqımız hansı torpaq itkiləri ilə üz-üzə qaldı? Azərbaycanla Ermənistan arasında sərhədlər necə müəyyən olundu? Azərbaycanın hansı torpaqları və necə xilas edildi? Bütün bu suallara biz bugünkü dərsimizdə cavab tapacağıq. Bugünkü mövzumuz Azərbaycanın ərazi bütövlüyünə yeni qəsdlərdir. Azərbaycanda Sovet hakimiyyəti qurulduqdan sonra Sovet hakimiyyətinin, yəni Sovet Rusiyasının rəhbərləri, başevik rəhbərləri Azərbaycanın ərazi bütövlüyünü qorumaq niyyətində deyildi. Məhz belə bir dövrdə Ermənistan və Gürcüstanın başevikləri Sovet hakimiyyətinin nümayəndələri ilə gizli şəkildə danışıqlar aparırdı. Bu respublikaları sovetləşdirmək üçün Azərbaycan torpaqlarından şirnikləndirici vasitə kimi istifadə edilirdi. Azərbaycan Xalq Cümhuriyyətinin çətinliklə yaratdığı milli ordu hissələrinin ləğvi nəticəsində xalqımız və torpaqlarımız müdafiəsiz qalmışdı. 11-ci Qırmızı Ordu hissələri isə Ermənistanın hərbi birliklərinin Qarabağ, Naxçıvan və Zəngəzur bölgələrinə hücumlarının qarşısını qəsdən almırdı. Sovet Rusiyası ilə Ermənistan arasında 1920-ci il avqust ayının 10-da saziş imzalandı. Sazişə əsasən Azərbaycanın Şərur-Dərələyəz bölgəsi qeyd-şərtsiz Ermənistana verilirdi. Hələ bu azmış kimi Azərbaycanın əzəli torpaqları olan Zəngəzur, Qarabağ və Naxçıvan isə mübahisəli ərazilər hesab edilirdi. Ermənistanda Sovet hakimiyyəti qurulandan sonra Moskvanın Azərbaycanla bağlı siyasəti daha da sərtləşdi. Sovet Rusiyasının təzyiqi altında Azərbaycan İnqilab Komitəsi Ermənistanın sovetləşməsi ilə bağlı 1920-ci il dekabrın 1-də belə bir bəyanat verdi. Sovet Azərbaycanı ilə Sovet Ermənistanı arasında heç bir sərhəd yoxdur. Zəngəzur və Naxçıvan Sovet Ermənistanının bölünməz ərazisidir. Dağlıq Qarabağın əməkçi kəndlilərinə öz müqəddəratını təyin etmək hüququ verilir. Bəyanat Türkiyə tərəfindən qəti etirazla qarşılandı. Naxçıvanın Azərbaycan əhalisi isə kəskin etiraz çıxışlarına başladı. Azərbaycanın Ədliyyə üzrə Xalq Komissarı Behbud Xan Şahtaxtinski bölgəyə gərginliyi aradan qaldırmaq üçün göndərildi. O, Naxçıvan cəmaatı qarşısında böyük vətənpərvərliklə çıxış etdi. Heç nədən çəkinmədən açıq şəkildə əhaliyə bildirdi. Azərbaycan hökuməti sizi torpağınızla birlikdə Ermənistana satıbdır. Burada arxalana biləcəyiniz yeganə qüvvə türk qoşunlarıdır. Sizi ağır fəlakətdən yalnız onlar xilas edəcəkdir. 1920-ci ilin sonunda Veysəl bəyin başçılığı ilə türk qoşunu Naxçıvana dəvət edildi. Bu qoşun Naxçıvanın erməni başevik daşnaq qüvvələrinin hücumlarından qorunmasında həlledici rol oynadı. Sovet Rusiyası Azərbaycanın Gürcüstanla ərazi sərhəd mübahisələrində də Azərbaycanın mənafeyinə zid mövqeydən çıxış edirdi. 1921-ci ildə Moskvanın qərarı ilə əhalisinin böyük əksəriyyətinin Azərbaycanlılardan ibarət olması nəzərə alınmadan Borçalı qəzasının mərkəzi hissəsi Gürcüstana verildi. 1922-ci ildə Sovet Rusiyası Gürcüstanın maraqlarını əsas götürərək Azərbaycanın Qarayazı torpağını iki yerə böldü. Yuxarı Qarayazı Gürcüstanın tərkibinə qatıldı. Moskvanın rəhbərliyi ilə həyata keçirilən ərazi sərhəd dəyişikliyinin nəticəsi Azərbaycan üçün çox ağrılı oldu. Belə ki, Şimali Azərbaycanın ərazisi 97,3 min kvadrat kilometrdən azalaraq 86,6 min kvadrat kilometrə çatdı və Azərbaycan torpaqlarının ərazisini, yəni Azərbaycan torpaqları hesabına Ermənistanın 10 min kvadrat kilometrlik ərazisi 29,8 min kvadrat kilometrə, Gürcüstanın isə 69,7 min kvadrat kilometrə çatdırıldı. Ermənistan SSR Azərbaycana məxsus Qarabağın dağlıq hissəsini ələ keçirməyə çalışırdı. Sovet rəhbərliyi Moskva Ermənistanının Qarabağla bağlı iddiasını təmin etməyə qərar verdi. Rusiya Komünist Bolşeviklər Partiyasının Qafqaz Bürosu bu məsələni müzakirəyə çıxardı. Büronun 1921-ci il iyulun 4-də keçirilən iclasında Dağlıq Qarabağın Ermənistana verilməsi haqqında qərar qəbul edildi. Nəriman Nərimanovun qəti etirazından sonra iyulun 5-də Qafqaz Bürosu yeni qərar qəbul etdi.
Dağlıq Qarabağ Azərbaycanın tərkibində saxlanılsın və inzibati mərkəzi Şuşa şəhəri olmaqla ona vilayət muxtariyyəti verilsin. 1921-ci il iyul ayının 19-unda Nəriman Nərimanov Tiflisdə Azərbaycan, Gürcüstan və Ermənistan Sovet Respublikalarının dəqiq sərhədlərinin müəyyənləşdirilməsinə həsr edilmiş iclasın son qərarını belə şərh etdi. Sovet Konstitusiyası çərçivəsində Vilayət İcraiyyə Komitəsi başda olmaqla, daxili özünü idarə hüququ verilməklə Dağlıq Qarabağ Sovet Azərbaycanının ayrılmaz hissəsi kimi qalacaqdır. Nəriman Nərimanov Dağlıq Qarabağa muxtariyyət statusunun verilməsini Sovet Rusiyasının Azərbaycanın başına gətirdiyi fəlakətlərin başlanğıcı hesab edirdi və bu zaman Azərbaycan hökumətinin milli kommunistləri bu qərarın icrasına qarşı 2 il mübarizə apardılar. Moskvanın təzyiqi altında Azərbaycan SSR Mərkəzi İcraiyyə Komitəsi yalnız 1923-cü il iyulun 7-sində Azərbaycanın tərkibində Dağlıq Qarabağ Muxtar Vilayəti yaradılması haqqında qərar verdi. Vilayətin inzibati mərkəzi kimi Xankəndi seçildi. 2 ay sonra ermənilər Azərbaycan hökumətinin razılığını almadan Xankəndinin adını dəyişərək xalqımızın qəddar düşməni Stepan Şamiyanın şərəfinə Stepanakert adlandırdılar. Azərbaycan Naxçıvanla bağlı hüququnu üçüncü bir dövlətə güzəştə getməməli idi. Üçüncü bir dövlət dedikdə isə Ermənistan nəzərdə tutulurdu. Naxçıvan məsələsinin ədalətli həlli Azərbaycanın mənafeyi və Türkiyənin təhlükəsizliyi baxımından böyük qələbə idi. 1921-ci ilin oktyabrında Qarsda Cənubi Qafqazın Sovet Respublikaları ilə Türkiyə arasında danışıqlar başladı. Danışıqlarda Sovet Rusiyasının göstərişi ilə Azərbaycan, qardaş Türkiyə tərəfində deyil, Sovet Gürcüstanı və Sovet Ermənistanı tərəfində yer aldı. Oktyabr ayının 13-də Sovet Rusiyasının iştirakı ilə Türkiyə və Cənubi Qafqaz Respublikaları arasında Qars müqaviləsi imzalandı. Müqaviləyə əsasən Naxçıvanın Azərbaycana məxsusluğu bir daha təsdiq edildi və bununla yanaşı Naxçıvanın muxtar ərazi kimi dəqiq sərhədləri müəyyənləşdirildi. 1924-cü il fevralın 9-unda Azərbaycan Mərkəzi İcraiyyə Komitəsi Naxçıvan Muxtar Sovet Sosialist Respublikasının yaradılması haqqında dekret imzaladı. Muxtar Respublikanın ərazisi 6000 kvadrat kilometrə yaxın idi. Lakin Moskvanın anti-Azərbaycan siyasəti nəticəsində Naxçıvana məxsus bir çox ərazilər Ermənistana güzəşt edildi. Muxtar Respublikanın ərazisi azalaraq 5,5000 kvadrat kilometrə indi. Bu azmış kimi 1929-30-cu illərdə Ordubad və Zəngilan rayonlarının bəzi kəndləri hesabına yaradılmış Mehri rayonu Ermənistana verildi. Nəticədə Naxçıvan Muxtar Sovet Sosialist Respublikası Azərbaycanın əsas hissəsindən ayrıldı. Hal-hazırda bildiyimiz kimi Azərbaycan Naxçıvanla birbaşa quru əlaqəsinə malik deyil. Diqqətinizə görə təşəkkür edirəm. Növbəti dərslərimizi izləməyi unutmayın.